Moskva İrəvanla Bakı arasında sülh anlaşmasının imzalanması üçün kömək etməyə davam edəcək. Ermənistanda səfərdə olan Rusiyanın xarici işlər naziri Sergey Lavrov erməni həmkarı Ararat Mirzoyanla keçirdiyi görüşdən sonra mətbuat konfransında belə deyib. Lavrov Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasına dair bir sıra açıqlamalar verib. İrəvanda səfərdə olan Rusiyanın xarici işlər naziri Sergey Lavrov erməni həmkarı Ararat Mirzoyanla görüşdə Əsasən Ermənistan-Azərbaycan münasibətlərini və bu məsələdən irəli gələn bir sıra nüansları müzakirə edirik. Göçdən sonra keçirilən mətbuat konfransında Lavrov bildirib ki, tərəflərin öz spesifik baxışı var və əsasən heç də həmişə üst-üstə düşmürlər. Lakin biz yaxın qərara gələcəyimizə əminik deyə diplomat bildirib. Onun sözlərinə görə, kommunikasiyaların açılması məsələsində irəliləyiş var. Baş nazir müavinlərinin üçtərəfli işçi qrupu Ermənistanla Azərbaycan arasında avtonom marşrut xəttinin razılaşdırılmasını başa çatdırır. Rusiyalı diplomat vurğulayıb ki, Ermənistan-Azərbaycan sərhədinin delimitasiya prosesi və 3+3 formatında danışlaq istiqamətində də irəliləyişlər mövcuddur. Növbəti iclas Moskvasda baş tutacaq. Kartoqrafik informasiyanı təqdim etməklə kömək etməyə hazıram. Ermənistanla Azərbaycan arasında münasibətlərin tam normallaşdırılmasından başqa yol yoxdur. Rusiya bu təchiz qismində iştirak etməyə hazırdır. Bizim ümumi düşüncəmiz ondan ibarətdir ki, üç Cənubi Qafqaz ölkəsi və onların üç qonşusunun iştiraki ilə regional platforma olan 3+3 formatının ritmik işini təmin edək. Bu region ölkələri arasında dialoqun qurulması və çoxplanlı əməkdaşlıq üçün vacib əlavə kanaldır. Daha sonra Lavrov Ermənistanın baş naziri Nikol Paşinyanla bir araya gəldi. Ermenistanla Azərbaycan arasında səfərlərin dilimitasiyası məsələsində mövcud danışıqlarla bağlı məlumat verən Lavrov Rusiyanın bu məsələdə tərəflərə kömək etmə niyyətində olduğumuzu qeyd eləyir. Biz Ermenistanla Azərbaycan qonşularımız arasında münasibətlərin tam şəkildə normallaşdırılmasında maraqlıyıq. Əlbəttə, biz Azərbaycanın bu məsələdə irəli sürdüyü təkliflərdən Və sizin də kağıza köçürdüyünüz mövqelərinizdən xəbərdarıq. Rusiya qarşılıqlı razılığın əldə olunması üçün əlindən gələni etməyə hazırdır. Буддим готово предпринять. Lavrov elə edib ki, Moskva bütün razılaşmaların istisnasız olaraq yerinə yetirilməsinə köklənir. Rəftiyarətullayev, ATV xəbər.